Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. 2 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə besetkadan inşa olunub, sol tərəfdən evin arxasına keçid mümkündür. Həyət qapısı elektronludur və aşağıda da əlavə yardımçı otaqları var. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsidir. Savalan yaşayış massivi, David marketə və mərkəzi yola yaxın məsafədədir. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Pollu laminatdır, tavanın hündürlüyü sondur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağda isə qonaq otağı, 4-ün 7 inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi, Savalan yaşayış massividir. 2 sot yarım torpaq sahəsində inşa olunub, 6 qaraj, 4 otaqdan ibarətdir. Sənəd də kupçadır, evin və torpağın qiymət 119 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 119 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.